Hər çağınız şən olsun, dəyərli izləyicilər. Bol savaşlı və əyləncəli yanıltma savaşı verilişi ilə qarşınızdayıq. Əvvəlki verilişlərimizdə də qeyd etdiyimiz kimi bizim verilişin əsas məqsədi yeniyetmə və gənclərin nit qabiliyyətini və onlarda hazır cavablılığı daha da artırmaqdır. Elə isə savaşçılarımızı və onlara azərkeşlik edən qonaqlarımızı çox da gözlətmədən buyurun savaş meydanına. Artıq biz birinci turumuza keçid almışıq. Savaşçılarımız da savaş meydanındadır. Elə isə gəlin onları daha yaxından tanıyaq. Özünüzü tanıtın. Adım Esmiradır. Qaraçay kənd orta məktəbindən gəlirəm. Boş zamanlarım çox vaxt olmur müəllim yanı hazırlıqlarından, amma mahnı dinləməyi xoşlayıram. Daha çox tarix fənnini, dil ədəbiyyatı sevirəm. Lap gözəl. Sən? Mən Məmmədova Xalidə, İqri kənd tam orta məktəbindən gəlirəm. 5A sinif şagirdiyəm. Boş vaxtlarımda oyun oynamağı xoşlayıram. Lap gözəl. Elə isə mən də sizi çox gözlətmədən oyunun qaydaları ilə daha yaxından tanış edeyim. Diqqət ekrana. Yanıltma savaşında hər komandada 2 nəfər olmaqla 2 komanda yarışacaq. Oyun 2 turdan ibarətdir. Birinci turda savaşçılar yanıltmac deyəcəklər. Bir komandanın bir savaşçısının dediyi yanıltmacı, rəqib komandanın savaşçısı təkrar edəcək. Birinci turun sonunda isə hər iki komandanın savaşçısı yanıltma savaşının aparıcısının dediyi yanıltmacı təkrar edəcək. Savaşçısı yanıltmacı daha tez və düzgün deyən komanda birinci turun qalibi olur. Oyunun qaydaları sizə aydındır? Bəli. Və elə isə çox gözləmədən savaşımıza keçək. İlk olaraq savaşımıza İqrıq kənd orta məktəbinin savaşçısı Xalidə başlayacaq. Xalidə, yanıltmacın hazırdır? Bəli. Özün də hazırsan? Bəli. Elə isə... Başla. Aşbazaq sağ ol, Həsən Kəhə. Aşbazaq, aşbışırə gəlsən, aşbışır, aşbazaq sağ ol, Həsən Kəhə. 4.25 saniyədə. Əgər belə bir qaydamız da var ki, yanıltmacı başa düşməlisənsə, bir də bir şansınız var. Bir də həmin yanıltmacı rəqib yarışmacı təkrarlaya bilər daha asta bir şəkildə. Təkrarlasın. Bir də asta bir şəkildə təkrarla. Ay, aşbaz axsan, sən ki, aşbazlar aşbışərə gəlsən də aşbışərə aşbaz axsan, sən ki. Bu astasıydı. Asta-asta. Ay, axsaq aşbaz Həsən Şah. Belə bir şəkildə. Ay, axsaq aşbaz Həsən Şah. Aşbazlar əpşirə gəlsən də, əpşirə, ay, aşbaz axsaq Həsən Şah. Bilmirsiniz. Elə isə, yanıltmacı deyə bilmədiyini üçün, xal İqrıq kənd orta məktəbinin savaşçısına gedir. Təbrik edirik. Təbrik edirik. Sənin yanıltmacın hazırdır, İsmirə? Hazır. Özün də hazırsan? Hazır. Elə isə, başla. Getim görüm, bir də deyirdi qara qışqıda səkici və deyirdi, mən etdi qara qışqıda səkici, mən etdi qara qışqıda səkicim görmü, sən deyirdi, sən etdi qara qışqıda səkici, mən etdi qara qışqıda səkicimi basır. 6.62 saniyədə yanıltmacı dedi. 46 söz idi. Aha, neçə söz olduğunu da əzbərləyib. Ehtiyac var sənin üçün təkrarlamağa? Bir də asladan təkrarla. Getdim, gördüm bir dərədə 7 qara qaşqa təpə səkil keçi var. Dedim, ay 7 qara qaşqa təpə səkil keçi, sən mənim 7 qara qaşqa təpə səkil keçimi görmürsənmi? Dedi, sən 7 qara qaşqa təpə səkil keçi, mənim 7 qara qaşqa təpə səkil keçimi basdır. Hazırsan? Elə isə başla. Getdim, gördüm bir dərədə 7 qaşqa təpə keçi var, 7 qaşqa təpə keçim. Heç ürəyini sıxmasan, 6.99 saniyədə yanıltmacı deməyə çalışdın mı, deyə bilmədin. Eyvə olmaz, bir xalda Qaraçay kənd orta məktəbinin savaşçısına verilir, təbrik edirik. Sənin digər yanıltmacın hazırdır, Xalidə? Özün də hazırsan? Elə isə, başla. Keçilər küçülər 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 3.63 saniyədə yanıltmacı dedin, sürətli bir şəkildə dedin. Amma bizim verilişin əsas məqsədi nədir? Yanıltmacı sürətli demək və düzgün demək. Sən bunu
düzgün dedin, amma rəqibinə çatmayacaq şəkildə dedin axı. Bir də təkrarlayırsan və elə bir şəkildə təkrarlayırsan ki, rəqibin onu anlasın. Mən belə anlamadım o yanıltmacı. Sözləri anlaşılmaz, anlaşılılı şəkildə de yanıltmacı bir də. Hazırsan? Bəli. Elə isə başla. Keçilər köçürlər, küçüdən keçilər, küçü qaçdı küçəyə, keçilərin küçəyə, keçi dedi küçəyə, hamı güldü küçəyə. 4.59 saniyədə bu yanıltmacı dedin. Təkrarlamağa ehtiyac var? Var. Elə isə bir də təkrarla, amma asta bir şəkildə. Keçilər köçürlər, küçədən keçilər, küçü qaçdı küçəyə, keçilərin küçəyə, keçi dedi küçəyə, hamı güldü küçəyə. Buyur de, bacararsan, bacararsan. Yox, yadımda qalmır. Yadınızda, yadımda qalmır. Elə isə onda yenə bir xal İqrıq Kənd Tam Orta Məktəbinin savaşçısı Xalidəyə verilir. Təbrik edirəm, Xalidə. Sən digər yanıltmacın hazırdır. Hər zaman. Hər zaman. Elə isə... Başla. Biz onlara dəst verməyə gedər ki, onlar bizə dəst verməyə gəlmiş. İndi gedib biz onlara dəst verək, onlar bizə dəst verməyə gəlmək ölmüş nəymiş? 4.72 saniyədə çox gözəl bir nəticə idi. Sən hazırsan? Təkrarlasın. Bir də təkrarla. Biz onlara dərs verməyə gedərkən onlar bizə dərs verməyə gəlmişlər. İndi gedib biz onlara dərs verək ki, onlar bizə dərs verməyə gəlmək nəymiş görsünlər. Hazırsan? Bəli. Başla. Biz onlara dərs verməyə gəlmişkən onlar bizə dərs verməyə gəlmişlər. Biz indi biz gedək onlara dərs verək, onlar dərs verməyə gəlmişlər. 7.59 saniyədə deməyə çalışdı, amma deyə bilmədi. Ona görə də bir xal Qaraçay Kənd Orta Məktəbinin savaşçısına verilir. Təbrik edirəm. Və iki yanıltmacı siz dediniz, iki yanıltmacı siz dediniz və iki xal sizdə, iki xal da sizdə var. Ona görə də xallar bərabər olduğu üçün mən bir yanıltmacı deyəcəm və mənim dediyim yanıltmacı baxın görün kim daha tez və düzgün şəkildə mənə çatdırır. Hazırsınız? Bəli. Çəp keçi, çəp keçici, çəpəki keçib çəpərək keçər. Bir də təkrarlamağa ehtiyac var. Bəli. Çəp keçi, çəp keçici, çəpəki keçib çəpərək keçər. Çəp keçi, çəp keçici, çəpəri keçir, çəpəri keçər. Çəpəki keçib çəpərək keçər. Hazırsınız? Bir dəfə. İlk hansınızı bir dəfə təkrarladım və hansınız başa düşmüsünüzsə ondan başlayayım. Bir dənəyim təkrar. Bir də. Bu sonuncu dəfə də təkrarlayıram, diqqətlə qulaq asın. Çəp keçir, çəp keçici, çəpəki keçib çəpərək keçər. Bəli. Hazırsan? Bəli. Başla. Çəp keçir, çəp keçidir, çəpəri keçib çəp keçər. 2.22 saniyədə dedin, amma düzgün şəkildə demədin. Tam düzgün şəkildə demədin. Və sən hazırsan? Hazırım. Dəqiq. Dəqiq. Elə isə... Başla. Çəp keçir, çəp keçirdir, çəpəri keçir, çəpəri keçirdir. 3.3 saniyədə, yox, səhv deməmsən, düzgün şəkildə dedin və ona görə də birinci turumuzun qalibi Qaraçay Kənd Orta Məktəbinin savaşçısı Esmir olur. Təbrik edirəm, Esmirə. Sən də heç məyus olma, qabaqda ikinci turumuz da var. Birinci turumuzun qalibi Qaraçay Kənd Orta Məktəbinin savaşçısı Esmir oldu. Bir neçə saniyə sonra isə növbəti savaşçılarımızla savaş meydanında görüşmək üzrə. Artıq biz ikinci turumuza keçid almışıq. İkinci turun savaşçıları da savaş meydanında əyləşiblər. Onları gəlin daha yaxından tanıyaq, özünüzü tanıtın. Adım Mirzəyev Alsıdır, 6A sinifindəyəm, Qaraçay Kənd Orta Məktəbindən gəlirəm. Boş vaxtlarımda şəkil çəkməyi, mahnılara qulaq asmağı sevirəm. Aha, çox gözəl. Sən? Həşimov Sana xanım, İqrıq Kənd Tam Orta Məktəbindən gəlmişəm, 5A sinif şagirdiyəm. Boş vaxtlarımda ən çox oyun oynamağı sevirəm. Aha, çox gözəl. Bəs hansı dərsdən ən çox sevirsən? İngiliz dili. İngiliz dili. Əlaçısan yoxsa fəal? Əlaçı. Laf yaxşı. Elə isə mən sizə oyunun qaydaları ilə bir daha tanış edeyim. Diqqət ekrana. İkinci turda da birinci turda olduğu kimi qaydalar eynidir. Əgər ikinci turun sonunda hesab bərabər olarsa, həll edici tur, yəni üçüncü tur keçiriləcək. Qaydalarımız aydındır. Bəli.
Elə isə oyunumuza başlamadan əvvəl bunu da qeyd edeyim ki, oyunumuzun qaydalarına əsasən, yarışmanın qaydalarına əsasən ikinci tura birinci turun qalibi başlayacaq, yəni səndən başlayacaq. Hazırsan? Mən. Yanıtmacın hazırdır. Elə isə mən başla deyəndə başlayırsan. Başla. Kəlbcə kəndən xalqaçısı kərəm olub, kəlim kəlki ilə kələm kəlkələrkən kərtənkənin kəlləsini kəsdi. 4.22 saniyədə. Təkrarlamaya ehtiyac var. Bir də asla bir şəkildə təkrarla. Kəlbəcər kəndinin xalqızçısı Kərim Ava Kərim kərki ilə kələm kərkələ yərkən kərtənkərinin kəlləsini kəsdi. Hazırsan? Başla. Kəlbəcər rayonunun kələsi xalqızçısı Kərim... 7.55 saniyədə deməyə çalışdın, amma deyə bilmədin, heç ürəyini sıxma. Bir xal Qara Çaykənd Orta Məktəbinin savaşçısına verir. Təbrik edirik. Keçid ala, sən yanıtmacın hazırdır. Bəli. Özün də hazırsan. Bəli. Elə isə başla. Getdim gördüm bir dədəki kərki örtükü yırtakı və dişi kərki örtükü yırtakı və iki kərki örtükü yırtakı və kökü yamanız. İki kərki örtükü yırtakı və dişi kərki örtükü yırtakı və kökü yamanız. 8.72 saniyədə. Aferin, çox gözəl dedim bu yanıtmacı. Təkrarlamaya ehtiyac var? Xeyrmə. Bilirsən. Elə isə başla. Getdim gördüm bir dədəki kərki örtükü yırtakı və dişi kərki örtükü yırtakı və kirpi erkek kar kökü kükürtü kirpinin künküsünü yamaktaysa erkek kar kökü kükürtü gibi dişi kar kökü kükürtü künküsünü yamayır. Sen bu yanıtmacı 12.44 saniyede dedin ama İqrıq Kent Orta Mektəbinin savaşçı Sonan Hanım 8 saniyede dediği için bir hal ona gelir. Təbrik edirik. Sen yanıtmacın hazırdır, növbəti yanıtmacın. Özün de hazırsan. Elə isə başla. Ayaqlı çəçəm, baxçam, gəlmişəm səninlə çəçəm biləşməyə. Çəçəm biləşsən də çəçəm biləşəyəm, çəçəm biləşməsən də çəçəm biləşəyəm. 4.63 saniyədə. Təkrarlamağa ehtiyac var, Sonxan? Bilirsən. Afərin. Özünə hazırsan? Bəli. Elə isə başla. Ayaqlı çəçəm də gəlmişəm səninlə çəçəm biləşməyə. Çəçəm biləşməsən də çəçəm biləşəyəm, çəçəm biləşməsən də çəçəm biləşəyəm. 4.59 saniyədə o yanıltmacı dedin. Və 4.63 saniyədə isə sən demişdin. Ona görə bir xal yenidən İqrıq Kənd Orta Məktəbinin savaşçısı Sona xanıma gedir. Təbrik edirəm. Və sənin növbəti yanıtmacın hazırdır? Bəli. Özün də hazırsan? Bəli. Elə isə başla. Dəmirçi dadaş dayı dədəm deyir ki, dəmirli daşı daşı dəmirlə döyməsin. Dəmirli daşı daşı dəmirlə döyüsü daşı dəşilər. 4.47 saniyədə. Təkrarlamağa ehtiyac var? Bəli. Bir də təkrarla, zəhmət olmasa, asla bir şəkildə təkrarla. Dəmirçi dadaş dayı dədəm deyir ki, dəmiri daşa daşı dəmirə döyməsin. Dəmiri daşa daşı dəmirə döysə, daş deşilər. Hazırsan? Mən bastığım yerdə. Dəmirçi dadaş dayı. Hazırsan? Başla. Dəmirçi dadaş dayı dədəm deyir, dəmiri daşa daşı dəmirə döyməsin. Dəmiri daşa daşı dəmirə döysə, dəmir deşilər. Dəmir daşa dəmirə döysə, 8.31 saniyədə dedin yanıltmacı və İqrıq Kənd Orta Məktəbinin savaşçısı Sona xanım daha az bir müddətə dediyi üçün yenidən bir xal yenə də İqrıq Kənd Orta Məktəbinin savaşçısı Sona xanıma gedir. Təbrik edirik Sona xanım. Və ikinci turumuzda isə 3 xal İqrıq Kənd Orta Məktəbinin savaşçısında, bir xal isə Qaraçay Kənd Orta Məktəbinin savaşçısında olduğu üçün İkinci turumuzun qalibi İqrıq Kənd Orta Məktəbinin savaşçısı olur. Və birinci turumuzda Qaraçay Kənd Orta Məktəbi qalib gəldiyi üçün, ikinci turda isə İqrıq Kənd Orta Məktəbi qalib gəldiyi üçün xallar bərabər olur və bununla da üçüncü tura ehtiyac duyulur. Bir neçə saniyə sonra üçüncü turda qalib savaşçılarla görüşəcəyik. Artıq üçüncü turumuza keçid almışıq. Üçüncü turumuzda birinci və ikinci turun qalibləri yenidən yarışacaqlar. Oyunun qaydaları ilə artıq tanışsınız. Yenidən tanış eləməyə ehtiyac var? Xeyr. Qalib komanda, ikinci turun qalibi olan İqrıq Kənd Orta Məktəbinin savaşçısı başlayacaq ilk yanıtmaca. Hazırsınız bir? Bəli. Hazırsan, Sənə xanım? Bəli.
Elə isə başla. Bir bəbə, bir bəbə, ey bəbə, gəl qardaş, biz birlikdə bəbəstanda bir bəbə tikanacaq demiş. 3.46 saniyədə. Təkrarlamağa ehtiyac var? Təkrarla bir də. Bir bəbə, bir bəbə, ey bəbə, gəl qardaş, biz birlikdə bəbəstanda bir bəbə tikanacaq demiş. Hazırsan? Hə. Elə isə başla. Bir bəbə, o bir bəbə deyir ki, ey bəbə qardaş, gəl bəbəstanda bir bəbə xanacaq. 5.44 saniyədə həm sözləri də düzgün bir şəkildə demədin. Ona görə İqrit kənd orta məktəbinin savaşçısı Sona xanıma verilir. Təbrik edirəm. Sən növbəti yanıtmacın hazırdır? Bəli. Hazırsan? Bəli. Elə isə başla. Bu qılqırı qırqovu, qılqırı qırqovu imiş. 1.75 saniyədə. Təkrarlamağa ehtiyac var sana? Elə isə bir də təkrarla. Bu qılqırı qırqovu, qılqırı qırqovu imiş. Hazırsan? Elə isə başla. Bir o... Deyə bilməyəcəksən. Bir xal Qaraçay kənd orta məktəbinin savaşçısı Esmura'yı verilir. Esmura, təbrik edirəm. Növbəti yanıtmacını hazırdırsın, xan? Hazırsan? Bəli. Başla. Bir bəbə, bir bəbə dedi ki, bir bəbə. 1.56 saniyədə dedim bu yanıtmacı. Bir saniyədə dedin, aferin sənə. Təkrarlamaya ehtiyac var? Hayır. Hazırsan? Elə isə başla. Bir bəbə, bir bəbə dedi ki, bir bəbə. 1.85 saniyədə, 1.56 saniyədə Sona xanım dediyi üçün Xal İqrıq kənd orta məktəbinə gedir. Təbrik edirəm. Növbəti yanıtmacın var? Hazırsan? Elə isə başla. Bu misinə pis-pisiymiş, bu misinə şamısıymış. 1.84 saniyədə. Təkrarlama. Bəli. Bir də təkrarla. Bu misinə pis-pisiymiş, bu misinə şamısıymış. Hazırsan? Bəli. Elə isə başla. Bu misinə mis-pisiymiş, bu mis pis-pisiymiş. Bu yanıltmacı həm düzgün şəkildə, həm də saniyədə biraz gecikdin. Ona görə Xalq Qaraçay kənd orta məktəbinin savaşçısına verilir. İki xal sizdə, iki xal sizin komandada var və ona görə mən bir yanıltmacı deyəcəm. Hazırsınız? Bəli. Atəş aşı bişirər, od bozbaşı bişirər. Təkrarlamaya ehtiyac var? Atəş aşı bişirər, od bozbaşı bişirər. Hazırsan? Bəli. Başla. Atəş aşı bişirər, od bozbaşı bişirər. 1.94 saniyədə. Afərin. Sən hazırsan? Bəli. Esmura. Elə isə başla. Atəş aşı bişirər, od bozbaşı bişirər. 2.75 saniyədə və bugün 3-cü xalla İqrıq kənd orta məktəbinin savaşçısı Sona xanıma verilir və bugünkü verilişimizin qalibi də İqrıq kənd orta məktəbinin savaşçıları olur. Onları təbrik edirik. 3-cü turumuzun və bugünkü verilişimizin qalibi İqrıq kənd orta məktəbinin savaşçıları oldu. Təbrik edirəm. Və onlar növbəti mərhələyə keçid qazandılar. Növbəti mərhələdə digər qalib məktəblərlə birlikdə yarışacaqlar. Yeni savaşlarda görüşənə qədər sağ olun, sağlıqla qalın.